1 il ailədə qorunmadan cinsi fəaliyyətə baxmayaraq övlad olmursa, burada artıq sonsuzluqdan danışa bilərik. Sonsuzluğu araşdıranda mütləq kişi faktoruna da nəzər yetirməliyik. Kişi sonsuzluğunun səbəblərindən danışırıq. Bu birinci stres, tabu proses, spermatozoidlə irəli gedən hərəkətli spermatozoidlərin keyfiyyətinin azalması, hormonal disbalans, bunlar hamısı sonsuzluğa gətirib çıxarda bilər. Ən tez-tez rast gəlinən də xaya venanın genişlənməsi və ya insanlar arasında varikosieli deyilən bir patologiyadır. Kişi sonsuzluğu hökm deyil. Bunun müayinəsi çox asandır. İlk öncə mən məsləhət görərdim bir spermoqram analizi verəsiniz. Bunun üçün 4 gün cinsi pəhriz lazımdır. Ondan sonra bir skrotal UZI, yəni xayaların UZI müayinəsi və cinsi hormonların müayinəsi məsləhət görülür. Özbaşına müalicə yalnız və yalnız vaxt etkisindən danışır. Vaxtında uroloqa müraciət edin və ən əsası düzgün diaqnostika və düzgün müalicə nəticəsində kişi sonsuzluğu əksər hallarda müalicə olunur. Sağlam olun.